Türkiye'de həbsdə olan məşhur Azərbaycanlı iş adamı Mübariz Məsimov həbsxanadan yeni müraciət yayıb. Müraciətdə deyilir. Dəyərli Türk və Azərbaycan xalqı, qardaşlarım, dünyada hər şey ola bilər. İnsanlar səhv edə bilər. Bəzən başqasının etdiyi səhvin qurbanı da ola bilər. İndi kamerada oturub düşünürəm ki, hər şeyi daha çox düşünüb analiz edə bilərəm və saniyə-saniyə xatırlayıram. 2013-cü ildə Fətullah Gülənin Azərbaycan prezidentinə yazdığı məktubu çatdırmaq üçün Edition Hotel'də Rövnək Abdullayevə verdiyimi xatırlayıram. O zaman mənim işçim həmin məktubun bir sürətini alıb mənə verdi. Mən həmin məktubu Mustafa Erdoğana, o dövrün baş naziri Cənab Erdoğana verməsi üçün təqdim etmişdim. 2012-ci ildə FETÖ-çuların Azərbaycana sızdığını hörmətli İlham Əliyevə söylədim. Bunlar İlham Əliyevdə istifadə edirlər. Bir müddət sonra Rusiyada qonağımla birlikdə hörmətli Rəcəb Tayyip Erdoğanla görüşdüyüm zaman birbaşa özünə də dedim. Mənim sözümü ona xəbər edən əfəndilər bunu unudublar. Çox maraqlıdır ki, gəzi olayları günü ikinci məktubdan 5 ay keçəndən sonra cavab olaraq gedir. Bunu da iki tərəfli agent Alaaddin Aykaç mənə bunun bir sürətini verdi. Bu məktubun bir sürətini də zərfə qoyaraq Fatih Bərbərlə Alaaddin Aykaç vasitəsilə Mustafa Erdoğana verdim. Bir sürətini də öz masamda qalmasını tapşırdım. Xaricdən qaydandan sonra özümlə Mustafa Erdoğana təqdim etdim. Hörmətli Erdoğanın İlham Əliyevlə görüşüb anlatmasını dedim. Üzərindən 10 gün keçməmiş, 2013-cü ilin Kasımında bayramda araşdırma başladıldı. İndi məni niyə qurban seçdikləri barədə danışım. 2010-cu ildə Moskva Balçıq otelində onlardan niyə ayrılmaq qərarı verdiyimi Rövnək bəy və mafiyası anlamadı. Ayrılmamağım üçün yazıq pişik kimi yalvardılar. Hətta Sokar Trading'in əvvəlki prezidenti Qalışkin Rövnək mənə dedi ki, biz qorxduq ayrılmaq üçün hələ çox tezdir, çox şey bilir. Amma çox şey bilmək ayrı, Azərbaycan xalqını necə aldatdığınızı və neçə milyard uğurladığınızı unutdunuz. Xəzər Lənkəran oyunundan sonra Bakıda mən sizin üzünüzə söylədim. Siz bu millətin cibinə girirsiniz, qanını içirsiniz. Mənim yolum başqa, sizin yolunuz başqa. Hafizənizi yeniləyin, YouTube-da oyundan sonra dediklərimi dinləyin. Əslində sizlərdən həmin illərdə nifrət edib iyrənirdim. Çünki sizin insan yerinə qoymadığınız Azərbaycan xalqı mənim üçün əzizdir. Mən də onlar kimi kasıb ailədə halal çörəklə böyümüşəm. O kasıblar sizdən fərqlidir. Onlar insan oğludur. Vətəni qorumaq üçün onların övladları qurban olur. Sizinkilər isə qadınlar tərəfindən döyülərək 5 milyonluq saatlar alınır. Siz mübarizin hər zaman xalqı seçəcəyini düşünmədiniz. Siz mikrobsunuz. Qadınlarınıza, uşaqlarınıza aldığınız avtomobillər, evlər hamısı xalqın alın təri və əməyindən uğurlanaraq alınıb. Rəhmətlik babamın gözəl bir sözü vardı. Bir kişi uğurlanmış pulla həyat yoldaşına paltar alırsa, o saxtakar giydirmiş olur. Sizin heç sahibinizə də hörmətiniz yoxdur. İllərlə təyyarəmdə uçdunuz. Məni bugün yalan danışaraq satan çaqqalları tanımadığımı düşünürsünüz. Siz ağılsızlar anlamadınız ki, mən nə oynadığınızı bilirdim. Məndən sizə tövsiyə, birini satan hər kəsi satar. Rövnək əfəndi, Vagif və digər çaqqallar o qədər cahilsiniz ki, hal klubda oturduğunuz zaman girişdə böyük hərflərlə hər şey təhlükəsizlik üçün kameralar vasitəsilə qeyd edilir yazısını görmədən kimlər haqqda ağzınıza gələni söylədiniz, gülməli hərəkətlər etdiniz və daha nələr, siz özünüz bilirsiniz. Sahibinizin və onun ailəsinin dedikodusunu təyyarəmd etdiniz. Siz bunları paylaşacağından qorxdunuz. Sizin qudurmuş öz güvəniniz gözünüzü kör edib. Siz davamlı məni yuxuya verdiyinizi düşündünüz. Ancaq Rövnək əfəndi, siz səhv etdiniz. Mənim hardan gəldiyimi göz önünə almadın.
Mən bu həyatda hər şeyi namusumla etdim, dırnaqlarımla torpağı didərək gəldim. Sən mənim yaxşı ovçu olduğumu yaxşı bilirsən. Sizdən fərqli olaraq mən ovun ayağıma gəlməsini gözləyirəm. Siz də mənim ayağıma gəldiniz. Bundan sonra haqqınızda hər şeyi yazacağım. Sizin anar dediyiniz adam öz atasından imtina edən adamdır. Bir də utanmadan qohum deyilik deyirsiniz. Naxçıvandakılar niyə üzünüzə tükürmədi? Bizim tərəfdə buna nakişilik deyirlər. Mən sizə çalışan əskilərim ilə kimlərin sizə işlədiyini yaxşı bilirəm və sizə gülürəm. Ağlıma dahi lider Stalinin bir sözü gəldi. Dezinformasiya ilə düşməni öz pulu ilə satın alarsan, birini ovlamaq istəyirsənsə, ona yalan məlumat ver, onu öz pulu ilə yox elə. Arada kitab oxuyun. Allahın səlaməti üstünüzə olsun. Mübariz Qurbanoğlu.